Salam, hər vaxtınız xeyir olsun. Mən Fatimə Allahverdiyeva. Müxtəlif sahələr üzrə təlimlər təşkil edən Edural Center və Aurum Progresso Center'ın rəhbəriyəm. Həmçinin bu axşamki təlimdə moderatorunuz kimi iştirak edəcəm. Bugünkü mövzumuz yaşam koçluğu. Kimdir, nə edir və niyə lazımdırdır? Təlimçimiz Qüdrət Səmədovadır. Təlimimiz rekord olunur və gün ərzində mərkəzimizin Telegram kanalında paylaşılacaq. Təlimimizdən rəsmi sertifikat almaq üçün elandakı əlaqə nömrəsinə yazmağınız kifayətdir. Sizdən xahişim səsləri bağlı saxlamanız və təlimin gedişatını bölməməyinizdir. Suallarınız olarsa səsli şəkildə verməkdən çəkinməyin. Hər birinizdə xoş öyrənmələr. Necəsiz Qüdrət xanım? Çox sağ olun, yaxşıyam. Siz necəsiniz Fatimə xanım? Mən də yaxşıyam, çox sağ olun. Söz sizdədir. Təşəkkürlər. Öncelikle herkesi salamlayıram. Mövzumuz yaşam koçluğu kimdir, nedir və niyə lazımdır və ya lazımdırmı? Bununla bağlı danışacağıq. Ondan öncə, mövzuya keçmədən öncə özümlə bağlı məlumat vermək istəyirəm. Mən kiməm, nə işlə məşğulam? Mən Qüdrət Səmədova, İngilis dili müəllimiyəm əslində. Əsl ixtisasım İngilis dili müəllimliyidir və hal-hazırda öz sahəm üzrə doktorantura təhsili alıram. Türkiyədə yaşayıram, artıq 5 ildir. Və bugün danışacağıq yaşam koçluğundan. Hansı ki, Azərbaycanda son illərdə, hətta pandemiyadan sonra deyək, çox məşhurlaşan bir sahədir. Yəqin ki, məlumatınız var bununla bağlı. Mən danışmadan öncə əslində sizin fikrinizi öyrənmək istəyirəm ki, sizin üçün yaşam koçu kimdir? Bunu mesaj olaraq yaza bilərsiniz, fikirləriniz. Yəni, kimdir sizin üçün yaşam koçu? Chat hissəsində gözləyirəm cavablarınızı. Modern dünyada rehber bir insan, tamam, olabilir. Belə də deyə bilərik. Başka var mı cevaplarımız? Şəxsi mentorumuz. Bəli. Okey. Gəlin o zaman baxaq görək əslində yaşam koçu kimdir? Yaşam koçu bizə özümüzü daha yaxşı tanımaqda rəhbərlik edən şəxsdir. Yol göstərən yox da, yolu tapmağımıza yardımcı olan kişi. Yəni yaşam koçu bizə direkt yolu göstərmir. Bizə o yolu tapmaqda kömək eləyir. Biz o yolu necə tapa bilərik? Hansı yol bizim üçün ən doğrudur? Hansı üsullarla irəliləsək, yol bizim üçün daha rahat olur. Və bizə potensialımızı üzə çıxarmağa kömək edir əslində. Həyatımızda deyək ki, bir dəyişiklik etmək istəyirik. Bu dəyişiklikləri hansı texnikalarla eləsək və bu texnikalardan hansı bizə uyğundur? Bunu daha doğru tapmaqda kömək edən şəxsdir yaşam koçu. Və hal-hazırda Azərbaycanda çox qarışdırılır yaşam koçu ilə psixoloqun fərqi. Psixoloqdan fərqi nədir yaşam koçunun? İlk öncə onu deyim ki, psixoloq keçmişə fokuslanır, yaşam koçu isə gələcəyə fokuslanır. Və əgər psixoloqdan görüşməyə də getsəniz, görəcəksiniz ki, psixoloq sizdən soruşduqda ki, necəsiniz? Desəniz ki, məsələn, özümü çox dəyərsiz hiss edirəm. Belə bir cavab verdiniz. Psixoloqun sizə ilk sualı o olacaq ki, bunu haçan yaşadınız ilk olaraq? Bu göstərir ki, psixoloq keçmişə odaqlanır. Yəni, psixoloqun işi daha çox keçmişləndir, daha çox bizim travmalarımızdandır və niyə belə hiss edirsən sualına cavab axtarır. Amma yaşam koçu o suala cavab axtarır ki, sən necə hiss etmək istəyirsən? Sən indi nə edə bilərsən? Yəni, gələcəklə indi arasındadır yaşam koçu. Psixoloq indi ilə keçmiş arasındadır. Psixoloq gələcəkdən çox da maraqlanmır əslində. İndi və daha çox da keçmişlə maraqlanır. Və belə deyim, psixoloji seanslar daha uzun zaman ala bilir. Yəni 6 ay, 7 ay, bəzən 1 il, bəzən 2 il davam edə bilər. Amma yaşam koçluğu görüşləri daha qısa müddətlidir və daha pratikdir. Yəni sizi direkt sonuca aparır, nəticəyə aparır.
Və belə bir şey deyim, bəzən yaşam koçları Azərbaycanda çox vaxtda deyilir ki, seanslarımıza qatılın. Yaşam koçu əslində seans sözünü istifadə etməz. Çünki seansı edən psixoloqdur. Yaşam koçluğunun etdiyi görüşmədir. Yəni danışan olur yaşam koçunun, pasiyenti olmur və seans etmir. Yəni psixoloqla əsas fərqi budur və bunu bilmək həm yaşam koçları üçün çox önəmlidir, həm müraciət edənlər üçün çox önəmlidir. Və gələk daha sonra enerji çalışmalarından fərqinə. Çox məşhur olan bir sahədir spiritualizm, enerji çalışmaları. Görək yaşam koçluğundan bunun fərqi nədir əslində? Enerji çalışmaları bizim daxili enerjimizdən məşğul olur. Yəni daxili enerjimiz necədir? Biz necə hiss edirik? Həyatımızda hansı alanlarda enerjisel olaraq problemlərimiz var? Daha çox bununla maraqlanır. Yaşam koçluğu isə məqsəd yönümlüdür. Belə deyim, yaşam koçluğunda hisslər çox da önəmli deyil əslində. Amma enerji çalışmaları da bunlarda bizim hisslərimiz çox önəmlidir. Yəni biz nə hiss edirik? Biz necə hiss etmək istəyirik? Və yaşam koçluğunda texnikalar daha çox sual, cavab və müxtəlif koçluq texnikaları ilə irəliləyirik. Amma enerji çalışmalarında müxtəlif çalışmalar olur. Hansı ki, məsələn, bunlardan meditasiya var, EFT çalışmaları var, Theta Healing var, Access Bars var. Bunlar hamısı enerji çalışmalarıdır, bioenerji seanslarıdır, reikidir. Bunların hamısını enerji çalışmalarına aid edirik və bu bizim daxili enerjimizdən enerjimizi yönləndirməkdə bizə kömək edir. Ümumiyyətlə yaşadığımız həyatda çox neqativ hadisələrə məruz qalırıq və bu neqativ hadisələr bizim enerjimizə çox təsir edə bilir və tez-tez yəqin ki, hiss edirsiniz. Əslində hər şey yolundadır, amma özümü heç yaxşı hiss eləmirəm. Heç enerjim yoxdur. Ya bu əslində bizim enerjimizdə bir tıxanıqlıq, bir blokaj olduğunu göstərir və bunların çözümü enerji çalışmalarındadır. Yaşam koçluğunda deyil. Məsələn, siz yaşam koçluğuna gedə bilərsiniz. Deyəlim ki, özünüzə bir belə deyim, hobbi tapmaq istəyirsiniz və ya düzgün ixtisası seçmək istəyirsiniz və ya özünüz üçün günlük rutin oluşturmaq istəyirsiniz. Çatmaq istədiyiniz bir hədəf var. Orada artıq yaşam koçuna müraciət edə bilərsiniz ki, mən həyatımda bunu qaydaya salmaq istəyirəm. Məsələn, mən istəyirəm ki, mənim rutinlərim olsun, mənim disiplinim olsun, mən necə daha disiplinli ola bilərəm, necə bütün rutinlərimə sadiq qala bilərəm. Bunların hamısı ilə məşğul olan kişi yaşam koçu deyilir. Ümid edirəm aydındır. Əgər suallarınız varsa suallarınızı yazın. Suallarınızı cavablayacağım. Yaşam koçu nə edir? Gəlin ümumiləşdirək. Sizi dinləyir, sizə suallar verir. Əsla sizə nə etməniz gərəkdiyini demir. Sizə suallar verərək o suallar vasitəsilə sizin özünüzə uyğun istədiyiniz, düzəltmək istədiyiniz sahəyə uyğun cavablar tapmağınızda kömək edir. Çünki sizi sizdən daha yaxşı heç kim tanıya bilməz. Ya heç bir spiritualist, ya heç bir yaşam koçu, ya heç bir psixoloq. Bütün cavabları sizin özünüz tapmağınız sizi ən düzgün yola aparacaq. Fərqindəlik yaradır. Məsələn, çox vaxtda eşidirik, motivasiyam yoxdur. Niyə motivasiyanın olmadığını və ya motivasiyanın necə yaranacağına dair fərqindəlik yaradır sizdə. Hərəkətə keçirir. Birəbir çalışdığınız üçün deyəlim ki, həftədə bir dəfə görüşürsünüz. Növbəti həftə görüşdüyünüzdə artıq bir listi olur yaşam koçunun əlində. Keçən həftəki tapşırıqlardan, yəni sizə müxtəlif tapşırıqlar verilir bu görüşlər müddətində. Bu tapşırıqlardan hansı edilibsə, necə edilib və ya edilməyibsə, niyə edilməyib, problem nə idi və s. Proses müddətində hər zaman sizinlə olur, dəstək olur. Ona görə də belə deyim, yaşam koçluğu görüşləri kəsinliklə bir dəfə olmur. Problemdən asılı olaraq, yəni ayda 4 dəfə, yəni ən az 4 dəfə görüşməniz gərəkir yaşam koçu ilə. Bu da bir ayda 4 görüşməyə uyğun gəlir. Yəni bir dəfə görüşüm, hər şeyi həll eləyim yox. Təbii ki, bəzən olur ki, bir dəfə görüşlər də yetə bilər. Bu biraz da əslində kişidən asılıdır. Yəni insanın özü ilə bağlıdır ki, siz özünüz tək başınıza
özünüz özünüzü idarə edə biləcəksinizmi? Yəni davranışlarınızı kontrol altında tuta biləcəksinizmi? Deyildiyi kimi, yoxsa əslində sizə bu prosesdə dəstək lazımdırmı? Əgər prosesdə dəstək lazımdırsa, bu süreçdə yaşam koçluğu ilə irəliləməniz sizin daha çox xeyrinizə olacaq. Gəlin yaşam koçluğunun nə olduğunu danışdıq. Mən düşünürəm ki, aydındır. Biraz da özümüzü tanımadan və necə potensialımızı üzə çıxara bilərik, ondan danışaq. Yəqin ki, çox tez-tez hiss eləyirsiniz ki, siz də çox insanlar kimi. Məsələn, mən çox tez-tez rastlaşıram. Deyir ki, eləyirəm, amma sanki əlimdən gələnin hamısı bu deyil. Əslində bu nə ilə bağlıdır? İnsan düşünür ki, öz daxilində çox daha, yəni hal-hazırda elədiyindən daha çox potensialı var və bilmir bu potensialı necə üzə çıxarmaq lazımdır. Necə özündəki o potensialı tam göstərə bilər öz işində, öz münasibətlərində və s. Bunun üçün ən gözəl texnikalardan biri özümüzə suallar verməkdir. Məsələn, mən nə istəyirəm? Mən kiməm? Mənim güclü tərəflərim nədir? Mənim zəif tərəflərim nədir? Mən bu güclü tərəflərimi harda, necə istifadə edirəm və ya mən doğru mu istifadə edirəm ümumiyyətlə güclü tərəflərimi? Daha sonra yazmaq. Ümumiyyətlə yazmaq həyatımızın hər sahəsində çox effektlidir. Bu istər dərs çalışma olsun, istər coachingdə olsun, istər digər sahələrdə olsun. Özünüzü tanımaq üçün mütləq şəkildə özünüzə verdiyiniz bu sualları qeyd edin. Özünüzün güclü və zəif tərəflərinizi yazdınız. Bir müqayisə eləyin, görün həyatınızla, real həyatınızla, yazdığınızla real həyatınızdakı davranışlar nə qədər bir-biri ilə uyğunlaşır. Və ən önəmlisi də özümüzü tanımaqdır. Özümüzü tanımaq üçün də əslində çox asan bir sualdır ki, məsələn, mən sual versəm ki, sən kimsən və ya mən kiməm? Özümüzü tanıdırıq. Mən işte adım budur, işim budur və s. və s. Amma heç kim demir ki, mənim məsələn çox yaxşı rəsm bacarığım var. Və ya mən çox yaxşı rəsm bacarığına sahib olan, məsələn, tarix müəllimiyəm və ya tarixçiyəm. Belə tanıtmırıq özümüzü. Direkt adımız, soyadımız, işimiz. Amma belə deyil. Yəni özümüzü tanımaq və mən kiməm sualının cavabı tam olaraq bu deyil. Mən kiməm sualının cavabı özümüzün zəif və müsbət cəhətlərimiz, yəni zəif və güclü tərəflərimizi çox gözəl bir şəkildə bilməkdir. Bunlara çox gözəl hakim olmaqdır. Çünki ancaq bu halda nəyi bacarıb, nəyi bacarmayacağımızı bilə bilərik. Əks halda sadəcə itərik. Türklər demiş, arafda qalmaq kimi bir şey olur bu. Yəni kimik, nəyi, hardayıq, nəyi bacarırıq, bu suallara cavab tapa bilmərik. Onlarla bağlı danışdıq. Tamam, biraz da məqsədlərdən danışaq. Məqsəd və dəyərlərimiz çox önəmlidir bizim həyatımızda. Çünki çox önəmlidir bilmək ki, bizdə həyatda bizə uyğun olan dəyərlər nədir? Ümumiyyətlə bizim dəyərlərimiz nədir? Mənim gördüyüm iş, mənim elədiyim hər hansısa bir hərəkət mənim dəyərlərimə uyğundurmu? Əgər dəyərləri bilməsək, dəyərlərimiz olmadan özümüzə uyğun olmayan davranışlar göstərə bilərik və sonra da bir qarşılığa düşərik. Yəni mən necə bunu elədim? Axı bu mənə uyğun deyildi. Ona görə dəyərlərimizi və sərhədlərimizi bilmək çox önəmlidir və kiçik addımlarla inkişaf. Bəzən bir məqsəd qoyuruq qarşımıza və fikirləşirik ki, o məqsədə biz birdən çatacağıq, amma elə deyil. Məqsədlərə kiçik addımlarla gedilir. Yəni böyük dəyişikliklər kiçik addımlarla başlayır və burada prosesdə davamlılıq çox önəmlidir. Gəlin biraz məqsəd qoymadan və ona çatma texnikalarından danışaq. İki texnikadan danışacağım. Birincisi SMART texnikasıdır. Birincisi də 1% qaydasıdır. SMART texnikası nədir? Deyəlim ki, siz bir məqsəd qoyursunuz qarşınıza. Məsələn, bu məqsəd daha dəqiq olmalıdır, ölçülə bilən olmalıdır, çatıla bilən olmalıdır və sənə uyğun və vaxt limiti olur. Gəlin bunu belə izah edeyim sadə yolla. Deyəlim ki, öz sahəmizə gedəcəm. Məsələn, siz IELTS imtahanına hazırlaşmaq istəyirsiniz, amma sizin ingilis dili səviyyəniz elementarydir. Deyirsiniz ki, okey, mən 4 aya IELTS-dən gedib 8 bal alacağım. Bu nə qədər realdır? Məsələn, siz desəniz ki, mən 4 aya A2 səviyyəsini tamamlayacağım. Bu realdır, bu ölçülə biləndir, bu dəqiqdir.
Yəni buna çatmaq mümkündür. Vaxt limitiniz uyğundur. Amma mən elementary səviyyədəyəm, yəni A1 səviyyəsindəyəm. Mən IELTS-dən gedib 8 bal alacağam. Bu da hardasa C1-a, yəni C1-ə uyğun gəlir. Yəni sizcə bu real bir hədəf ola bilərmi? Bəzən özümüzə real hədəflər qoymuruq. Məsələn, çox qısa müddətdə çox çətin, qısa bir zamanımız var, çox çətin bir belə deyim, tapşırıq qoyuruq özümüzə və fikirləşirik ki, ona çatacağıq. Çatmayanda da məyusluq yaşayırıq ki, yəni mən niyə buna çatmadım? Amma düşünmürük ki, bu həqiqətən doğru bir məqsəd idimi? Yəni doğru dediyim bu müddət ərzində bu məqsədə çatmaq doğru muydu? Ona görə özünüzə məqsədlər qoyanda baxın görün həqiqətən bu məqsəd sizin üçün hal-hazırda realdırmı? Sizin hal-hazırki vəziyyətinizlə uyğundurmu? Gəldik 1% qaydasına. Böyük məqsədi kiçik gündəlik addımlara bölmək. Yəni hər gün az da olsa nəsə eləmək. Yəni düşünün ki, məsələn hər hansısa bir dil öyrənəcəksiniz. Deyirsiniz ki, bir gündə məsələn 40 söz öyrənəcəm, yox, bir gündə 10 söz öyrənəcəm. Bu sizin üçün daha real olar. Yəni daha kiçik bir addımdır, daha motive edici bir addımdır və reallaşması daha asan bir addımdır. Məqsəd qoyarkən önəmli olan özünüzün hal-hazırki durumunuzda onu nə qədər nə qədər müddət, yəni qoyduğunuz müddətdə reallaşdıra biləcəksinizmi, bilməyəcəksinizmi, ona baxmaqdır. Gələk motivasiyaya. Nədir sizin üçün motivasiya və siz özünüzü necə motivasiya edirsiniz? Buna cavab yazsanız sevinərəm ki, sizin üçün motivasiya nədir? Necə motivasiya edirsiniz özünüzü? Okay. Xahiş və məqsəd qoyub buna nail olacağımı düşünürəm. Tamam. Aydındır. Başqalarına örnək olmaq. Oxucu zamanımın getməsi önəmlidir. İstəyirəmsə gedəcəm, bacaracağam. Kiməsə ehtiyacım yoxdur, doğrudur və ya özüm üçün sürpriz hədiyyə. Ən gözəl texnikalardan biridir. Özüm üçün sürpriz hədiyyələr hazırlayıram. Bunu etsəm, bunu götürəcəm. Tamam, gəlin indi baxaq görək motivasiya nədir və motivasiya intizam yaratma üsulları nədir? Yəqin ki, çoxunuz yeni ilin başlanğıcında, məsələn deyəlim ki, 2025-in son ayında, dekabrın artıq son günləri çox adam başlayır hədəflər yazmağa, to-do listlər hazırlamağa, onu eləyəcəm, bunu eləyəcəm, növbəti ildə nə olacaq, bu olacaq. Bir sürü hədəf yazır özünə və çox sonraki həftəni də çox belə motivasiya ilə başlayır. Və ya ilk dəfə gedib idmana yazıldığımızda, o idman salonuna ilk getdiyim həftədə getdiyimiz o motivasiya ilə sonraki motivasiya eyni olurmu? Təbii ki, yox. Çünki motivasiya sürdürülə bilir bir şey deyil. Boş motivasiya. Yəni mən idmana gedirəm. Sən niyə idmana gedirsən? İdmana getməkdəki məqsədin nədir? Önəmli olan motivasiyada olmaq üçün, daima motivasiyada qalmaq üçün bu niyəni müəyyən eləməkdir. Niyə mən bunu edirəm? Mənim bunu etmə səbəbim nədir? Yəni hədəfim nədir? Sonda məni nə gözləyir? Əslində bizi motivasiya edən sürecin içindəki o proseslər yox, sürecin sonunda əldə edəcəklərimizdir.
ki biz nə əldə edəcəyin və bizə necə bir qatqısı olacaq. Yəni motivasiya həmişə olmaya bilər. Məsələn, bəzən deyirsiniz ki, mən idman edəcəm, hər gün gedəcəm idman zalına. Bir səhər oyanırsınız və görürsünüz ki, hava yağışlıdır. Kimin nə qədər motivasiyası olar həqiqətən? Kim belə həvəslə durub gedər o idmana, o yağışlı havada və düşünün ki, bu idman zalına avtobusdan gedirsiniz, şəxsi maşınınız yoxdur və s. Təbii ki, burada bir enerjisizlik olacaq, bir həvəssizlik olacaq. O şəxs durub gedəcək ki, həqiqətən intizamlıdır, həqiqətən disiplinlidir. Yəni motivasiya ilə belə deyim, motivasiya bizə başlamağa kömək edir, amma bizə davam etməyə kömək edən motivasiya deyil, disiplindir. Yəni biz disiplin sayəsində bir şeylərə çatırıq. Çünki motivasiya bir günün içində belə dəyişə bilir. Yəni bəzən motivasiyamız olmur, bəzən motivasiyamız çox yüksək olur. Ona görə motivasiya ilə hisslərlə yox, daha çox davranışa uyğunlaşmalıyıq. Yəni, mən bunu bu gün eləməliyəm. Mən bunu eləmək istəsəm də, eləmək istəməsəm də eləməliyəm. Çünki mənim bir niyyəm var, mənim bir hədəfim var. Və artıq düzənli olaraq elədiyimizdə vərdiş yaradırıq. Deyək ki, heç bir şəkildə heç nə eləyə bilmirsiniz. Məsələn, dərs oxumalısınız, bitirməniz gərəkən bir kitab var. Özünüzə 5 dəqiqə qaydasını tətbiq eləyin ki, sadəcə 5 dəqiqə eləyəcəm. Çünki başladıqdan sonra arxası gəlir. Bir işə başlamaq ən çətindir zaten. Sonrası çox rahat olur. Diqqət yayındıranları azalt. Bu dönəmlərdə, yəni bu hal-hazırki zamanda ən çox diqqət yayındıran təbii ki, telefonlardır, sosial şəbəkələrdir. Maksimum özünüzdən uzaq tutun və əmin olun ki, motivasiya deməyim də, diqqətinizi toplaya biləcəksiniz. Yəni biraz daha disiplinli ola biləcəksiniz. Və burada yazdığım üsullar hər biri fərqli-fərqli situasiyalar üçündür. Məsələn, diqqət yayındırmağı azaltmaq, 5 dəqiqə qaydası. Bunlar dərs çalışmaq üçün bizə yardım edən texnikalardır. Gələyin həyatda balans və düzgün qərar vermə bacarıqları. Bu dönəmlərdə məncə insanların həyatındakı ən böyük problemlərdən biri həyatlarında balansın olmamasıdır. Bu nə deməkdir? Bir insanın bütün zamanı işdə keçirsə və o insanın başqa bir şeyə zamanı yoxdursa, təsəvvür edin, səhərdən işə gedilir, axşam gəlinir, hər hansısa bir şey olunur, səhər yenə eyni rutin. Bu artıq həyatda balansın pozulması deməkdir. Çünki həyatımız sadəcə iş deyil. İş, sosial həyat, əlavə hobilərimiz, sağlığımız və s. ailəmiz, şəxsi münasibətlərimiz, bunların hamısına eyni şəkildə zaman ayırmağa çalışmalıyıq. Yoxsa həyatımızda bir balans olmaz. Bunu necə eləyə bilərik? Bunun üçün də əslində nə bizim üçün önəmlidir, onu müəyyən etmək. Okey, işimiz önəmlidir. İşimizdən sonra bizim üçün önəmli olan nədir? Məsələn, deyəlim ki, idmana getmək üzərindən gedək yenə. Tamam, o zaman deməli mən həftədə heç olmasa 3 gün idmana gedəcəm. Buna zaman ayırmaq. Bu sizin üçün vacibdirsə. Ailəm mənim üçün önəmlidir. Heç olmasa həftədə 4 gün ailəmə vaxt ayırmalıyam, ailəmlə zaman keçirməliyəm. Və baxaq artı və eksiləri. Həyatınızda olan situasiyaların mütləq artısı və eksisi olsun. Deyəlim ki, bir işə girmişsiniz. Baxın, görün, o işin sizə müsbətləri mi daha çoxdur, yoxsa mənfiləri mi daha çoxdur? Bilirəm, deyəcəksiniz ki, işləməyə məcburam, amma əmin olun ki, həyatınızda bir şey dəyişmək istədiyinizdə həyat sizə çox şans verir. Yəni, əgər siz bir şeydən məmnun deyilsiniz, onu həyatınızdan çıxarırsınızsa, həyat onun yerinə sizə sizin istədiyiniz və ya sizin istədiyinizdən daha yaxşısını verir əvəzində. Yəni, bundan əmin ola bilərsiniz. Daha sonra dəyərlərimizə uyğun qərar vermək. Bəzən olur, məsələn, belə bir situasiya olsun, iş mühitindəsiniz və birinə qarşı haqsızlıq olunur. Siz buna sakin qalırsınız və bu əslində sizin dəyərlərinizə uyğun olan bir şey deyil. Və bunun nəticəsində bilirsiniz nə olacaq? Həyatınızdakı daxili enerjiniz pozulacaq. Çünki siz sizə uyğun olmayan bir şeyə sakit qalmısınız.
Əslində orada reaksiya verməliydiniz, amma reaksiya verməmisiniz. Bu artıq öz dəyərlərinizi pozmaq deməkdir və bu sizi daxili olaraq narahat edəcək. Balans yaratmaqdan danışdıq və balansı necə, yəni necə balanslı olmalıdır həyatınız, ondan danışdıq daha doğrusu. Necə balansı yarada bilərsiniz? Zamanınızı düzgün idarə edərək, düzgün zaman bölgüsü ilə həyatınızda düzgün balans yarada bilərsiniz və birinci qaydaya dönəcəm. Əsas sizin üçün nə əsasdır, nə prioritetdir, onu həyatınızda müəyyən edər. Tələsmədən hərəkətə keçmək. Yəni tələsərək və emosional qərarlar bizim həyatımızdakı balansı poza bilər. Bir işdən məmnun, işlədiyiniz işdən məmnun deyilsiniz. Deyirsiniz ki, okey, mən çıxacağam bu işdən, qərar verirsiniz, işdən bir anda çıxırsınız, amma sizin B planınız yoxdur. O zaman həyatınızda bir müddətlik də olsa xaos yarana bilər. Ona görə mütləq şəkildə, okey, mən bu işdən ayrılmaq istəyirəm. Tamam, bu mənim qərarımdır. Bəs mən necə bir iş istəyirəm? Bu artıq növbəti addımdır. Mən bu iş elanlarına heç girib baxdımmı? Varmı mənə uyğun? Mən o iş elanlarında verilən kriterləri qarşılayırammı? Bunların hamısını müəyyən etmək lazımdır və hər zaman da bir şeyin mükəmməl qərar yoxdur. Yəni verdiyiniz qərar mütləq şəkildə mükəmməl olmalı deyil. Yəni hamının onaylayacağı bir şey olmalı deyil. Məsələn, deyəlim ki, siz bu gün universitetdə oxuyursunuz. 3-cü kurs tələbəsisiniz, amma 3-cü kursda artıq fərqinə varmısınız ki, siz bu ixtisası sevmirsiniz. O zaman o ixtisası dəyişə bilərsiniz. Bu bəlkə başqaları üçün mükəmməl bir qərar olmayacaq, amma bu sizin doğrunuzdur. Ona görə də yəni başqaları nə deyər, başqalarının fikri nədir, bunlara düşünərək qərar verməyin və bilin ki, mükəmməl bir qərar yoxdur. Baxaq hansı yaşam koçu yanlışdır. Hər şeyə cavabının olduğunu iddia edən yaşam koçu deyə qeyd eləmişəm. Ümumiyyətlə hər kəs hər şeyi bilmir və real situasiyalar üzərindən gedəcəm. Mən çox izləyirəm Azərbaycanda fəaliyyətdə olan yaşam koçlarını və demək olar ki, hər yaşam koçunun özü üçün belirlədiyi müəyyən bir sahə var. Və məsələn mən yazıram ki, mənim belə bir problemim var. Deyək ki, sənin problemin bununla bağlıdır. Sən məndən danışmadan, sən mənə əlavə suallar vermədən mənim problemimin bununla bağlı olduğunu necə bildin? Yəni, sənin necə buna cavabın ola bildi bu qədər rahat? Və ya bizə nə etməli olduğumuzu deyən, yəni problemin budur, o zaman get bunu elə deyən yaşam koçu yanlışdır. Psixoloq kimi davranan, amma psixoloq olmayan, yəni hal-hazırda həm psixoloq, həm yaşam koçu olaraq fəaliyyət göstərən insanlar var. Amma sadəcə yaşam koçudursa, özünü psixoloq kimi aparmamalıdır, yəni psixoloq olmadığı halda. Səni asılı hala gətirən, yəni mən olmadan prosesə davam edə bilməzsən, elə bir şey yoxdur. Yaşam koçu sizə texnikaları verir və soruşur daha sonra ki, bu prosesdə dəstəyə ehtiyacın varmı, dəstək istəyirsənmi, yoxsa prosesi özün davam etdirəcəksənmi? Yəni sizi inandıran yaşam koç varsa ki, okey, mən olmadan davam edə bilməzsən, mütləq mənlə olmalıdır. Bu yanlışdır. Yəni belə bir şey yoxdur. Bunlar satış strategiyalarıdır sadəcə belə desəm. Real olmayan vədlər verən yaşam koçu sizin həyatınızda möcüzələr yaratmır. Yəni ümumiyyətlə heç kim, heç bir yaşam koçu, heç bir psixoloq, heç bir spiritualist sizin həyatınızda möcüzə yarada bilməz. Belə bir şey yoxdur. Mənim bu proqramıma qoşul, bunu mütləq əldə edəcəksən deyə bir şey yoxdur. Yəni siz ona görə bu şeylərə inanmaq da lazım deyil əslində ki, mən gedib bununla bu dəstəyi alsam mütləq həyatımda bu dəyişəcək. Bəzən insan çox çarəsiz hiss edir. Düşünür ki, gedim kimsə nəsə desin, nəsə dəyişsin. Amma elə bir şey yoxdur. Siz hərəkətə keçmədən, siz nəsə eləmədən sizin həyatınızda heç nə dəyişməyəcək. Yəni hər şey sizdən asılıdır. Və özünü daima mərkəzə qoyan, özündən danışan. Mən belə eləmişdim, mən elə olmuşdum, mənim həyatımda da bu olmuşdu, mən belə elədim. O sənin həyatındır. Sənin həyatında onun elə təsir eləməsi mənim həyatıma da elə təsir eləyəcəyi anlamına gəlmir. Hər kəs individualdır. Və keçən dəfə bir Instagramda gördüyüm yaşam koçu deyəsən ya da psixoloq idi. Hətta Instagramda da bunun öz hesabımda bununla bağlı Это paylaşmışdım. постепенно вы обоим devletlerine tak. Hı. Okey.
Və belə bir situasiya vardı. Bir nəfər sual verib ki, bəs mənim həyatımda belə bir problem baş verib. Və deyir ki, problemdə sizin ananızla və ya atanızla olan problemlə bağlıdır bu. Birincisi, yaşam koçu insanın anası, atası, travmaları, yəni bunlarla maraqlanmır. Buna psixoloji tərəfdən baxdığımızda isə bu yenə belə olmaya bilər. Yəni psixoloq olmadığım üçün mövzunun üzərində danışmayacağam. Amma bunlar biraz manipulədir əslində. Yəni düşünün ki, e, sizin ananız və atanız da ilk dəfə ana və ata olur və onların ən yaxşı bildikləri nə idisə sizə də onları öyrədiblər əslində. Öz bildikləri şəkildə sizə yanaşıblar. Yəni onlara bu şəkildə yanaşmamız əslində bizim hadisəyə olan baxışımızı daha çox dəyişər. Nəinki onları suçlu görmək, günahkar görmək, səbəbkar görmək ki, mənim həyatımdakı hər şeyin səbəbi mənim ailəmdir. Elə bir şey yoxdur. Onlar bacardıqlarının ən gözəlini eləyiblər bizim üçün. Və yaşam koçu necə seçilməlidir? İlk öncə təhsil və sertifikatlarına baxın ki, həm background nədir? Həm də hansı sertifikatlara sahibdir yaşam koçu olaraq. Enerjisi sizin enerjinizə uyurmu? Yəni danışığı, səs tonu, sizə yaxınlaşımı, sizi necə yönləndirir, sizi idarə etmirmi ki? Yəni bunların hamısına nəzarət edərək, diqqət edərək daha doğrusu düzgün yaşam koçunu seçə bilərsiniz. Daha çox yormaq istəmirəm sizi. Ona görə düşünürəm ki, suallarımıza keçək. Nə suallarınız var? Bu arada təlimin sonunda sizə bir hədiyyəm olacaq. Gəlin indi mən sizin suallarınızı cavablayım. Əgər bura qədər olan, hissəyə qədər olan aydın olmayan nəsə varsa, suallarınız varsa. Okey, motivasiya ilə bağlı yazmışıq. Eynən, motivasiya olumlu bir disiplin verməlidir. Var mı suallarımız? Çox sağ olun. O zaman belə deyim, əgər bir yaşam koçuna getmək istəsəniz, hansı problemə görə getmək istəyirsiniz? Çox təşəkkürlər. Biraz bu tərz suallarınıza baxaq. Hər hansısa bir mövzu ilə bağlı yaşam koçuna müraciət etmək istəyirsinizmi və o mövzu nədir? Mən bəzən hər şey yolunda gedəndə niyəsə motivasiya itkisi yaşayıram. Okay. Niyəsə motivasiya hissi yaşayıram. Hansı problem bundan böyük problem? Deyəsən sualınızı tam cavablamamışsınız, tam yazmamışsınız. Sualınızı tam yazın, elə cavablayın. Yarım qalmış işimin təkrar davam etməsi üçün. Niyə bu işə davam etməlisiniz? Bu işə niyə başlamışdınız? Niyə yarımçıq qoydunuz və davam etmək istəyirsinizsə, niyə davam etməlisiniz? Bu suallara cavablayın. Hədəflər qoyuram, amma reallaşdıra bilmirəm. Hədəfləriniz sizin qoyduğunuz hədəflər hal-hazırki reallığınızdan uyğundurmu? Və ya reallaşdıra bilməmə səbəbiniz nədir? Qarşınızdakı əngəl nədir? Mən əslində çox şeyə qadirəm, amma niyə kimlərsə bunu görmür deyə yarım qoyacağım işə başlamaram ən düzdür. Niyə kiminsə görməsini istəyirsiniz? Niyə buna ehtiyacınız var? Önəmli olan sizin bunu görmənizdir. Yəni siz niyə bunun kimsə bunu görsün istəyirsiniz? Qarşıdakı insanları daha yaxşı tanımaq üçün mənə qarşı olan fikirlərini. Siz özünüzü nə qədər tanıyırsınız? Sizin sizə qarşı fikirləriniz nədir?
Niyə belə olur? Niyə, nə üçün mən bu şəkildə hər şey yaxşı gedərkən belə motivasiya itir? Buna yaşam koçu olaraq yox, spiritual sahədə çalışan biri kimi cavab verəcəm. Çünki bilinçaltınızda bu inanc var və bu bilinçaltınızı böyük ehtimal nələrsə formalaşdırıb. Yəni özünüzə qarşı olan düşüncəniz budur ki, məndə hər şey heç bir problem olmasa da birdən-birə nəsə olur, motivasiya itir. Mən başqa işdə illərdir işləyirəm, ancaq istədiyim işi risk edib artıq işləyə bilmirəm. Komfort zonamdan çıxa bilməməkdir bu. Belə sual verim sizə. Yəni risk etsəniz nə olacaq, nə baş verəcək? Əslində ehtiyacın yox, sadəcə insanların müdaxiləsi sadəcə qıcıq verir. Hansı insanların və hansı müdaxilələr sizə qıcıq verir? İngilis dilinə başlayıram və sair deyirəm ki, işə girim, kursa gedəcəm, evdə özlüyümdə işləyə bilmirəm. Ola bilər, hər kəs self-study edə biləcək deyə bir şey yoxdur. Yəni, deməli ki, siz kiminsə nəzarəti ilə bunu eləməlisiniz. Self-study bacarığı hər kəsdə olmur. Və ya bu bacarığınızı doğru yönləndirə bilmirsiniz. Bilirsiniz, əgər ətrafımızdakı insanlar bizə əsəb verirsə, deməli deməli bizim üçün çox önəmlidir ətrafımızdakı insanların fikirləri, ətrafımızdakı insanların davranışları. Davam edə bilməməyimin səbəbi işimi böyütmək idi. Otağın dərkeşliyindən dolayı oldu. Geniş bir yerə daşınmaq üçün fasilə verdim. Eləcə də qaldı. Okay, o zaman səbəbləri baxaq. İşinizi böyütmək idi. Amma necə olur ki, işinizi böyütmək istəyirsiniz, amma davam edə bilmirsiniz? Deməli ki, sonucdakı o hədəf sizi tam motivə etmir, tam həyəcanlandırmır. Qoyduğumuz hədəflərin sonunda alacağımız nəticələr bizi həyəcanlandırmalıdır. Əgər həyəcanlandırırsa, biz ona mütləq ki, çatacağıq. Bəlkə də bu biraz artıq passivləşdiyiniz üçün olur. Yəni passivləşmisiniz və yenidən başlamaq sizə çətin gəlir. Yaşam koçu etimad olmalı, olgunlaşmış bir şəxsiyyət olması lazım. Psikolog olaraq gitmeyeceğiz diye acizane düşünüyorum. Evet, haklısınız. Əslində onlar önəmli deyil, amma bir söz dəfələrlə danışmaları var olur. Hər kəs fərqlidir deyə qəbul edəcəyik. Bilirsiniz, heç kim heç kimə tam motivasiya verə bilməz. Yəni biri bizə motivasiya versə də o daxili motivasiya olmur və qısa sürəli olur. Ona görə də hər kəsin özünü motivasiya etməsi çox önəmlidir. Bəyənəcəyim, rahat olacağım icarə yeri tapılmadığından əlinizdəki ən yaxşı imkanları bəlkə də dəyərləndirməlisiniz o zaman. Mükəmməl axtarırsınız bəlkə də. Yəni mükəmməl mi olmalıdır mütləq şəkildə? Mən amma özümlə çox xoşbəxtəm, özümə hər gün motivasiya verirəm, hər gün də bol enerjili oluram. Nə xoş sizə. Okay, suallara davam edəcəm. Sualları tam böyük ehtimal suallarınız çoxdur və mən sizə mənim tərəfimdən keçirilən meditasiya proqramı ilə bağlı danışmaq istəyirəm. Mən həm də meditasiya koçuyam. Ayın 15-i bizim meditasiya proqramımız olacaq. Hər gün səhər başlayıb 21 gün müddətində davamlı olaraq meditasiyalar elədiyimiz, meditasiyalardan öncə söhbətlər elədiyimiz 1 saatlıq bir proqram olacaq. Kim ki streslidir, kim ki yorğundur, kim ki özünə zaman ayırmaq istəyir, daxili balans axtarır, enerjisini yüksəltmək istəyir. Hər kəsə bu proqrama gözləyirəm. Təlimdən gələnlərə endirim olacaq və təlim sonunda, belə deyim, proqram sonunda özünüzü daha sakit və aydın hiss edəcəksiniz əvvəlkinə nisbətən. Və bu təlimə qatılanlara mənim hazırladığım özünə qayıdış dəftəri hədiyyə olunacaq.
Açar söz olaraq mənə WhatsApp-a sevgi sözünü yazacaqsınız. Mən dəftəri sizə göndərəcəm. PDF şəklindədir. Əslində dəftər 10 bölmədən ibarətdir. Mən sizə 2 bölməsini hədiyyə edəcəm, alma-vermə dəngəsini qorumaq üçün. Bu 2 bölmə ilə belə həyatımızın ən önəmli bölmələrindən biri ilə bağlı tapşırıqlar edəcəyəm və sizin üçün çox etkili olacağından əminəm. Mənimlə əlaqə üçün Instagram üzərindən əlaqə saxlaya bilərsiniz. WhatsApp nömrəsi üzərindən əlaqə saxlaya bilərsiniz. Hər kəs nömrəni özündə qeyd edə bilər. Həm dəftəri əldə etmək üçün, həm də əlavə suallarınız üçün. Hər birinizi meditasiya proqramına mütləq şəkildə gözləyirəm. Dediyim kimi, təlimdən gəldiyinizi bildirsəniz endirimli olacaq. Tam professional bir şəkildə həyata keçirilən bir proqram olacaq və meditasiyanın həyatımızda həqiqətən çox önəmli bir rolu var. Bu həm bizə fiziki olaraq, həm mental olaraq hər anlamda həyatımıza çox yaxşı təsir edir. Olduğum yerdə çətinliklər oldu. Bəzən real Xəyali xanım, bəzən real durumla barışıb özümüz üçün tam ideal olmasa da ideala yaxın olanı seçməliyik bəlkə də. Bu derdi ki biz durup herkes fikredersek, herkes düşünürse gözüne. Aynen haklısınız. Evet Emrah Bey, önce psikoloğa gidip eğer travmalarımız varsa, önce psikoloğa gidip kendimizle barışıp travmalarımızı çözdükten sonra daha sonra yaşam koçu ile çalışabiliriz. Ki travmalarımız olduğu halde de yaşam koçu ile çalışabiliriz. Mesela ben travmamı çözmek istemiyorum. Ben travmamla mutluyum, onunla yaşayacağım. Ama hayatımda düzene koymak istediğim bir alan var. Mesela hayatımda daha iyi ders çalışmak istiyorum. İngilizceyi öğrenmek istiyorum. Biliyorsunuzdur koçluğun farklı farklı alanları üzere vardır. İşte eğitim koçluğu vardır, öğrenci koçluğu vardır. Ki bunlar hepsi aslında bunların hepsi yaşam koçluğunun içinde birleşiyor. Yaşam koçluğu bunların hepsini yapıyor. Yani aynı anda da paralel olarak da bunu ilerletebilirsiniz tabii. Aynen eğer geçmiş çok fazla acıtıyorsa ve geçmişiniz yüzünden bugüne ve geleceğe hiçbir şekilde odaklanamıyorsanız tabii ki o zaman önemli olan zaten psikolog. Zaten bu durumda gittiğinizde yaşam koçunuz sizi psikoloğa yönlendirmesi gerekiyor durumun farkında olup ki bu da çok önemlidir. Herkes nömrəni götürdü mü? Ben grupta da nömrənin paylaşılmasını isteyeceğim sizin için. Açar sözde sevgi olacak. Sadece açar sözü yazılanlara göndereceğim defteri. Əla. Var mı suallarınız? Ben belə bir sual verim. Bu təlimdən öğrendiğiniz ve özünüz üçün aldığınız en önemli şey ne oldu? Siz sağ olun katıldığınız için. Motivasyon evet. Disiplin. Peki aranızda daha önce yaşam koçuna müracaat edenler olup mu? Böyle bir tecrübeniz var mı? Əla.
Bu arada açar söz qrupda paylaşılmayacaq. Qrupda sadəcə mənim nömrəm paylaşılacaq. Açar sözü kim ki təlimi sona qədər izlədi, onlar əldə edə biləcək. Bacım məni çox narahat edir. Bunu ona bildirirəm, davam edir. O tərin öyrəndiğim şey budur ki, mən yoga dərsinə cəmliyə nizamsızlıq həyatında olduğumu da gördüm. Əla. Disiplin, motivasiya, özünüzü tanımaq, nə istədiyinizi bilmək, bəli, nə istədiyinizi bilmək çox önəmlidir. Eynən, hər qərar möhtəşəm olmur. Bəzən möhtəşəm olduğunu düşünsək belə möhtəşəm olmadığını sonradan görürük ki, əslində möhtəşəm deyilmiş. Düşünürəm ki, artıq suallarınız yoxdur. Əgər əlavə suallarınız olarsa, təlimlə bağlı, özünüzlə bağlı, şəxsi nömrəmə, Instagrama hər zaman yaza bilərsiniz. Hər zaman sevgi ilə sizi cavablamağa hazıram. Gündəlik monotonluğu necə aradan qaldıra bilərik? Həyatınızda monotonluq yaradan nədir? O monotonluq yaradanı tapın öncə. Nə olmasa həyatınızda həyatınız monoton olmaz. Və ya nə olsa həyatınızda həyatınız monotonluqdan çıxar. Hansı eyniliklər? Mən də çox şad oldum. Çox xoş oldu mənim üçün də. Buyurun. O zaman deməli ki, özünüz üçün etməniz gərəkən özünüzə bir iş tapmaqdır və ya bir iş qurmaqdır. Anladığım qədərlə özünüzün bir işiniz var, onunla məşğul olmaqdır. Siz sağ olun. Tamamdır o zaman. Düşünürəm ki, bu qədər yetərlidir. Sizin üçün də hər şey aydın olduğu üçün çox sevindim. Bildirdiyim kimi əlavə suallarınızı şəxsi nömrəmə, Instagrama hər zaman rahatlıqla yaza bilərsiniz. Məndən bugünlük bu qədər. Əziz Qüdrət xanım, dəvətimizi qəbul etdiyinizə görə sizə minnətdarlığımızı bildiririk. Düşünürəm ki, bu təlim iştirakçıların yaşam konusluğu haqqında müəyyən qədər fikir formalaşmasında kömək etdi. Qrupumuzda mütəmadi olaraq təlimlər təşkil olunacaq və tövsiyəm budur ki, qrupu tərk etməyəsiniz. Sizin Instagram səhifənizdə qrupla bölüşdüm. Çox sağ olun. Sizin almaq istəyənlər də gün içində müraciət etsinlər. Çünki növbəti günə artıq rekord paylaşacağam. Sertifikat üçün elandakı əlaqə nömrəsinə yazmağınız kifayətdir. Gecəniz xeyrə qalsın. Növbəti təlimlərimizdə görüşənədək. Gecəniz xeyir. Xeyrə qarşı.